Salam, xoş gördük hər birinizi. Dəyərli Region TV-nin izləyiciləri, bu günlərin biz regionun fəxri tele layihəsinin çəkilişi üçün gözəl yurdumuz olan Daşkəsən rayonundan sizləri salamlayırıq. Müsahibimiz isə Daşkəsən rayonunun Bayan kəndində ziyalı olan Sözgedən kəndin Kəlbəcər rayonu 73 saylı məktəbinin direktoru olan Zabil müəllimdir. Zabil Həsənov bizim bu rubrikamızın, bugünkü rubrikamızın müsahibidir. Onu tanımaqdan ötəri, onun təhsilə göstərdiyi qayğısı, təhsilə verdiyi, təhsilimizə verdiyi dəstəyi, digər nüanslarını öyrənmək üçün yollanaq Sözgedən kəndə, Bayan kəndinə və Bayan kəndində təbii ki, öz arxitektur, öz kənd evlərinin tikilişi ilə hər kəsi, o yoldan keçən hər kəsi təbii ki, heyran edir. Yollanaq Bayan kəndinə Sözgedən mühasibimizi tanıyaq, onları sizə təqdim edək. Mən Həsənov Zabil Sabiroğlu 1979-cu ildə Kəlbəcər rayon Zəyli kəndində anadan olmuşam. 1987-ci ildə Kəlbəcər rayon Zəyli kəndinin birinci sinifinə daxil olmuşam. Məlum hadisələrlə bağlı 11-ci sinifi Kəlbəcər rayon Zəyli kəndində yox, Daşkəsən rayonunun Bayan kəndində 1997-ci ildə bitirmişəm. 1997-ci ildə Gəncə Dövlət Universitetinin Riyaziyyat İnformatika Fakültəsinə daxil olub, 2001-ci ildə Gəncə Dövlət Universitetinin Riyaziyyat İnformatika Fakültəsini bitirmişəm. 2001-ci ildən Kəlbəcər rayon 73 saylı tam orta məktəbdə riyaziyyat müəllimi kimi fəaliyyətə başlamışam. Müəllim üçün fəaliyyətə başlamaq mənim üçün çox qürur vericidir. Ən çox da riyaziyyat müəllimi olmaq istərdim. Birinci sinifdən bu mənim bir arzum idi. Sonra növbəti illərdə 2003-cü ildə mən Kəlbəcər rayon 43 saylı seçki məntəqəsində məntəqə üzvü, daha sonra isə məntəqə katibi kimi fəaliyyətə başlamışam. 2012-ci ildə Kəlbəcər rayon 73 saylı məktəbdə direktor müavini işləmişəm. 2015-ci ilin sonunda isə direktor müavinlikdən direktor kimi həvalə olunub. 2016-cı ildə direktor Təhsil Nazirliyinin təsdiqi ilə direktor kimi fəaliyyətə başlamışam. Elə həmin ildən də 120 saylı Kəlbəcər seçki dairəsinin 43 saylı seçki məntəqəsində məntəqə sədri kimi fəaliyyətə başlamışam. Məktəbimizdə şagird kontingenti biraz o qədər də qənaətbəxş deyil, azdır. Çünki burada Daşkəsən rayon Bayan kəndində 3 məktəb yerləşir. Biz də Daşkəsən rayon Bayan kəndində Mikail Mustafayev adına tam orta məktəbin nəzdində yerləşirik. Məktəb şagirdimiz 57 nəfər şagirdimiz olub. O 57 nəfərdən də 11-ci sinifi bitirənlərimiz olub çıxıb. İndi biraz azdır 57 nəfərdən. Şagirdlərimiz ancaq çox yaxşı vətənpərvər şagirdlərimiz olub və hər ildə ən azı 50% ali məktəblərə qəbul olan şagirdimiz olub. 600-dən yuxarı bal toplayan şagirdimiz də hətta var. Bu məktəbdə, bəli. Düzdür, məktəbimiz baxanda o dərəcədə belə qənaətbəxş qıraqdan görünməyə bilər. Ancaq ki, bu regionda yəni ən nizam, intizamlı məktəblərdən biridir. Hər kəsə öz vətəni daha şirindir. Bura da bizim vətənimizdir. Azərbaycanın hər bir qarış torpağı bizim üçün vətəndir. Ancaq ki, biz Kəlbəcərdə boya başa çatdığımız üçün, orada doğulduğumuz üçün, ora bizə bir addım daha irəli görünür, bir addım daha yaxın doğma görünür. Kəlbəcərdə 30 ildən artıqdır ki, bu mənfur düşmənlərimiz işğal edib, ora gedə bilmirdik. Mənim ilk məktəb xatirələrim Kəlbəcərlə bağlıdır. Ancaq son xatirələr, məktəbin 11-ci sinif xatirələrim isə təəssüflər olsun ki, Kəlbəcər yox. Yenə bu da bizim torpağımızdır. Daşkəsən rayon Bayan kəndi ilə bağlıdır.
Buradakı müəllimlərimi də mən buradan salamlamaq istəyirəm. Rəhmətə gedənlərə Allah rəhmət eləsin demək istəyirəm ki, istəyir Kəlbəcər müəllimlərim, istəyir də burada Daşkəsən rayon Bayankənd tam orta məktəbi müəllimləri mənim üçün çox əziyyət çəkiblər və mən onların əziyyətini ömür boyu başaracağam, qiymətləndirəm. Ən azı bu sözlərimlə, ifadəmlə, rastlaşanda bir səmimiyyətimlə. Kəlbəcərdə bizim kəndimiz erməni ilə ən sərhəd kənd idi. Keyti dağının ətəyində yerləşirdi. Bizim kənddə zastava var idi. O zastavadan hərbiçilər gəlirdi, uşaq idi. Hərbiçilər gəlib keçirdi. Biz də istəyirdik ki, hərbiçilərə qoşulaq və hətta hərbiçilərin arxasınca biraz qaçırdıq, maşının arxasınca qaçırdıq. Bizi yəni o hərbiyə buraxan o vaxtı olmazdı. Yəni çox istərdik olaq. Oradan, yəni xatirələr, uşaqlıq xatirələri qalıbdı. Elə böyük xatirələr yoxdur. Uşaqlıq xatirələri yadımda olan bir ağac əhmişdim qapımızda. O var. Məktəbdə orada müəllimin, orada oxuduğum illərdə müəllimin bircə dəfə bana bir şillə vurduğu bir xatirə yadımdadır. 9-u 3-ə bölmək lazım idi. Birinci sinifdə oxuyurdum. Yəni mən hazırlıqlı idim, bilirdim onu. Müəllim amma o cür demədi. Dedi Zabil, 9-un içində 3 neçə dəfə yerləşir. Birinci sinif üçün o biraz mənə çatmadı. O sual biraz çatmadı. Ona görə fikirləşdim, duruxdum. Axırda müəllim acıqlandı. Dedi 9-u 3-ə böləndə neçə elə? Dedim 3. 3-ü 3-ə vuranda dedi neçə elə? Dedim 9. Bir şillə mənə vurdu ki, bunu bəs bilirdin sən, niyə demədin? O şillə mənim üçün çox bir müsbət bir şillə idi. Mənfiyyət tərəfi yorumlarım məsuliyyətimi daha da artırdı. Və o müəllimi də mən aylar, illər keçdikcə o müəllimi mən yaşa dolduqca daha çox sevdim. O müəllim indi yaşayır, Hüseyn müəllim. Allah ona da can sağlığı versin və onun da üstümdə böyük bir əməyi olubdur, ibtidai sinif müəllimim. Sağ olsun, ona da bir təşəkkürümü bildirəm buradan. Bu zəfər müharibəsinin birinci ilk öncədən, bu 44 günlük biz bu zəfəri bizə yaşadanlara, mən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Onların qəbri nurla dolsun, onsuz da qəbirləri nurla dolub. Qazilərimizə Allah can sağlığı versin, hərbiçilərimizin Allah bütün arzuları niyyət eləsin deyirəm. Ali Başkomandana biz çox sağ olun deyirəm ki, o vaxtında və düzgün bir qərar verdi, bu torpaqlarımız azad oldu. 44 günlük bu zəfər müharibəsi 44 gün yox. Bizə 30 illik bir xatirəni, 30 illik bir müharibəni bizə 44 gündə unutdurdu. Bu çox bir gözəl, qürur verici bir hadisə oldu. Mən bunun üçün ilk öncə dediyim kimi yenə şəhidlərimizə, qazilərimizə, hərbiçilərimizə və Ali Başkomandana biz borçluyuq bu işdə. Tək onlarla bağlı, onlarla yox, biz xalqımızın da burada əməyi oldu. Heç vaxt xalqımız ordu ilə, dövlətlə bu qədər birləşdiyi mən görməmişdim. Allah xalqımıza da zaval verməsin, xalqımızın da dayağında dursun ki, ordu ilə ən azı mənəvi, bir görsən ki, biri əlində alma gedir, 3 kilo alma. Hərbiçi maşını gəlir, onun maşını atır. Bax, onun özü bir mənəvi dayaqdır. Allah xalqımızın da bütün arzularını çin eləsin. Bu müharibə bizim 44 gün yox, 30 illik həsrətə son qoydu. Bunu sözlə ifadə eləmək bəzən söz yetmir mən bunu. Mən özüm direktor olsam belə, hərbiyə mən komissarlığa müraciət elədim. Komissarlıq və yaşımla əlaqədar dedi, yox, sizi olmaz. Ehtiyac olarsa deyərik, çox sağ olsun, elə komissarlıq işçilərimizə, bütün Azərbaycan xalqı sağ olsun. Bizim cənab prezidentimizin hər axşam çıxışlarını biz izləyirdik. Hətta üzr istəyirəm, balaca uşaqlarım var, məktəbli uşaqlar. Evdə xəritəmiz var, ancaq böyük xəritə, dedi ata, bizə Azərbaycan xəritəsi gətir. Xəritə aldım, gətirdim. Hər axşam cənab prezidentimizin o tweetlər atanda və televiziyada xəritədə orada o qırmızı işğalda olan ərazilərimizdir və o yaşıla doğru gedir. Yaşıl daha çox artırdı, bizim üçün müsbət xarakter idi. O artdıqca biz də xəritədə onu karandaşla məndən başqa hətta uşaqlar onu cızırdı ki, ura, ura, deyə ki, cənab prezidenti alqışlayırdılar ki, gəldi, ucaya biz yaxınlaşırıq torpaqlarımıza.
İndi hətta cənab prezidentimiz elə olurdu ki, tweetlərdə indi bu müharibə də bir gün bu verilməmiş ki, 30 ilin orada hazırlıqlı işləri də bu 44 günə hər bir dövlətin işi deyildi ki, hər hansı bir dövlətin işi deyildi ki, bunu azad eləyə. Elə olur ki, tweetlər olmurdu, gecikirdi və torpaqları almaq vaxt tələb eləyirdi. Özüm də darıxırdım ki, bu cənab prezident bu tweeti atsın. Hətta sosial şəbəkələrdə bir şeir də yazılmışdı ki, can prezident bir tweet də at, bax belə bir şeir başlıqla yazılmışdı. Biz onu çox izləyirdik və bütün torpaqların azad olması, hətta hər bir kəndin azad olunmasını bir vərəqdə tarixçi olmaq istəyən balaca uşaqlarımız var. Onlar onu hər axşam yazırdı. O vərəqləri bu dəqiqə də saxlayıblar ki, cənab prezident hansı gün, hansı kəndimizin, hansı rayonumuzun azad olunmasını dedi. Və ən axırda da bütün Şuşanın azad olunması ilə bunun demək olar ki, finalı Şuşanın azad olunmasındaydı. Çünki Şuşa bizim Qarabağın baş tacıydı. Şuşa azad olunmasa, prezidentimizin özü də dedi ki, işlərimiz yarımçıq qalar. Şuşa azad olunmasa, bizim işlərimiz yarımçıq olar. Ona görə də Şuşa azad olunmalıdır. Bu sözlər cənab prezidentimizin sözləridir. Şuşa azad olunan gündə, hətta evimizdə bir tərəfdən bu şəhidlərə görə İstər-istəməz qan qaraçılıq olurdu ki, şəhidlərimiz var. Heç kəs buna sevinəsi deyildi də, içimiz qan ağlayırdı. Amma torpaqlarımız azad olunanda, Şuşa azad olunanda ona sevinirdi. Bir bayram özümüz üçün keçirdirdi ki, bizim torpaqlarımız azad oldu, Şuşa azad oldu. Şuşa azad oldusa, deməli Qarabağ torpağı bizimdir. Prezidentimiz demişkən, Qarabağ Azərbaycandır. Müharibə devri, biz kənd yerində yaşayırıq, Bayan kəndində. 5-6 da malımız var, təsərrüfatla da məşğul oluruq. Mən bunu oktyabr ayından bir dənə bir dananı içərib saldım və biraz da yaxşı baxdıq ki, bunu dedim, torpaqlarımız azad olsun, bunu hərbiyə kəsib, hərbiyə verəcəm. O dananı saxladım və indi Kəlbəcərə getmək istəyirdim ki, dananı da kəsib maşına qoyam və gedəm. Kəlbəcərin çox hörmətli, yəni o da xalqımız üçün yəni dəyərli bir oğuldur. Haqverdi müəllim, Kəlbəcərin rəisi. Mən ona məlumat bildirdim ki, mən istəyərdim ki, Kəlbəcərə gedəm və öz kəndimə. O kəndimdəki, o hərbiçilər, o zastavadakı, yenə orada zastava bildiyim qədər qurulubdur. Orada zastavadakı hərbiçiləri mən payım da var. Deyə də dövlətimiz buna hələlik ki, icazə verilmir. İnşallah icazə verəndə, xəbər eləyərik icazə veriləndə gələrsiniz. Hərbiçilərimizə də heç nə ehtiyac deyil. Dedim, bilirik, onsuz da hərbiçilərimizə dövlətimizin qayğısı çox müsbətdir. Dövlətimiz yaxşı baxırlar hərbiçilərimizə. Ancaq mənim öz ürəyimdən gələn bir hissiydi bu. İndi o da özüm də getmək istəyirdim. Yəni, məsləhət deyil. Dövlətimiz hələ bu minala təhlükəsinə görə dövlətimiz hər bir vətəndaşın getməsinə bu dəqiqə istəmir ki, mina təhlükəsindən üzləşə bilər. Ona görə biz də gözləyirik ki, bizim dövlət rəhbərimiz hansı bir sərəncamı verərsə, ondan biz də hərəkət eləyəcək. O ki, qaldı öz fikrimə. Mən də istəyərdim ki, torpaqlarımız, kəndlərimiz hamısı bərpa olunsun. Mənə elə gəlir, çox ki, bizim bu Ali Baş Komandanın rəhbərliyi ilə, xalqımızın dəstəyi ilə bu olacaqdır. Torpaqlarımız da, həmin o kəndlərimiz bərpa olunsun və həmin kəndlərimizdə gedək yenə abadlıqla, hər kəs indi burada direktor işləyirəm. Ola bilsin ki, orada bir hansısa bir direktor işləməyə bilərəm, ən azı bir müəllim işləyə bilərəm, hansısa bir sahədə işləyə bilərəm. Amma istərdim ki, ən azı bir müəllim, öz müəllimlik peşəmi sevirəm. Olub, indi xalqımızın xidmətində duraq. Bu da müəyyən bir zaman tələb eləyəcəkdir. İndi 5 il çəkə, 3 il çəkə onu biz deyə bilmərik. Onu bir dövlət planı olacaqdır. Dövlət planında, dövlət hansı planı irəli sürsə, bilirik ki, bizim dövlətimizin Ali Baş Komandanı var. Yəni, ləyaqətli bir oğlu var. Heydər Əliyev kursunun siyasətçi davamçısı var. Ona görə də biz ona inanıb, dövlətimizin hansı tədbir görəcəyini biz gözləyirik, o tədbirlə hansı addım atsa, biz də ikinci addımı onun arxasında atmağa hazırıq. Dövlətimiz güclü dövlətdir. Yəni, dövlətin qarşısında biz gedib hansısa bir addım atıb, nəsə bir iş görə bilmərik. Ancaq mən özüm də istəyərdim ki,
dövlətim, özümün gücüm çatası qədər ən azı tutaq ki, bir kollektivlə gedib bir hansısa bir işdə bir kömək, məktəb indi olar öz aramızda, yəqin ki, dövlətimiz tikəcəkdir. Ancaq mən də istərdim ki, hansısa bir işdə ən azı öz fəaliyyətim olsun. Gələcəkdə ən azı şagirdlərimizə deyərim ki, bax, burada bir mənim də bir əziyyətim olubdur. İndi bunu, bu sahəndə, yəni dövlətimiz bütün işləri mənə elə gəlir ki, yeri yerində, vaxtı-vaxtında eləyəcək. Bizim üzərimizə düşən hansısa bir iş olsa, bizlər canla, başla, tək mən yox, bizim kollektivimiz Kəlbəcər rayon 73 saylı tam orta məktəbin kollektivi. Kollektivimiz də onda vurğulayım ki, çox gözəl kollektivdir. Bir-biri eşidən, yəni direktor müəllim kimi yox, bir-biri eşidən hər bir kollektiv üzvü, bir sürfədən çörək yemiş bir insanlar kimi bir-biri eşidirik. Kollektiv yığışıb hansısa bir işdə özümüzün də bir planlarımız var ki, dövlətimizin razılığı olsa, ən azı bir iş görək, bir daşı üstə qoyub, orada bir gələcəkdə deyə bilər ki, burada bizim də bir əməyimiz var. Daşkəsən rayonunda mənim üçün ikinci vətəndir. Kəlbəcər rayonundan çox burada yaşamışam. Burada ailəlikcə burada böyümüşük. Buranın havasını, suyunu içmişik. Daşkəsən də mənim Kəlbəcər qədər mənə əzizdir. Ancaq Daşkəsəndə bu dağlıq rayonudur. İslahatlar gedib, yol çəkilişi olubdur. Burada olubdur, düzdür. O qədər güclü islahat getməyibdir Daşkəsən rayonunda, yəni şəhərlərə baxanda. Amma burada məktəbdə bax, təmir işləri məktəbin özündən götürək, damında narahatçılıq var idi, su damırdı. Sağ olsun dövlətimiz ki, rayon rəhbərliyi yəqin ki, bunu qaldırıb. Bu məktəbin damı dəyişirilibdir. Və kəndində bəzi obyektlər, dövlət əhəmiyyətli obyektlərdə təmir gedibdir. Kəndin su problemləri, düzdür, hətta yeri qalmaqdadır su problemləri. Ancaq qismən də olsa su problemləri həll olunub. Kəndin içinin yollarında, böyle az da olsa yollarında bir işlər gedibdir, təmir işləri gedibdir. Bu təmir işləri yəni, dövlət tərəfindən düzdür, getməsə də, yəni bələdiyyə, kənd icra nümayəndəsinin də təşəbbüskarlığı olubdur, özümün də təşəbbüskarlığım olubdur, cəmaatın burada yaşayan, ən çox elə deyək ki, Kəlbəcərlərin özündə iştirakı ilə yolların çəkilməsi, suyun çəkilməsində özümüzün böyük əməyimiz və dəstəyimiz olubdur, maddi və mənəvi baxımdan. Cənab başçı Hədabiyev Daşkəsən rayonuna təyin olunanlar o səmimliyinə seçilibdir. Səmimiliyi ilə. Düzdür, mənim çox, biz ən çox Kəlbəcər rayon icra hakimiyyətindən üstünlüyətdə olduq. İşimiz Kəlbəcər rayon olduğuna görə, Kəlbəcər rayonundan əlaqəmiz çoxdur. Ancaq eşitdiyim, bildiyim qədər Daşkəsən rayonun icra başçısı istədiyi vətəndaşla yəni, davranmaq qaydasını çox gözəl bilir və çox gözəl davranır. O sardan da cənab Əhəd Abiyevə də öz təşəkkürümü bildirirəm. Çox da yaxından tanış olmadığımız üçün, yanına çox gedib gəlmədiyim üçün o dərəcədə dərindən tanımıram. Ancaq mən eşitdiyim qədər o cəmaatın səmimliyini, icra başçı olduğunu, yəni cəmaat çox gözəl bilir ki, hə, bu icra başçı yerindədir. Bir şey xatırladım ki, bizim şagirdimiz, Allah qəni-qəni rəhmət eləsin, Abdullayev Şəhriyar şəhid oldu. Oktyabr ayının 13-də səhv deyiləmsə, 44 günlük vətən müharibəsində. Kəlbəcər rayon 73 saylı bizim məktəbin şagirdi idi. 10 ildən artıq idi, xüsusi təyinatlarda xidmət edirdi. Atacı Abdullayev Kamil bizim dil ədəbiyyat müəllimimizdir. Bacısı Abdullayeva Aliyə bizim texnologiya müəllimimizdir. Atası indi 65 yaşı tamam olduğuna görə pensiya yaşı ilə əlaqədar məktəbdən azad olundu. Ancaq bacısı isə hal-hazırda bizim müəllimimizdir. O ailə də çox normal ailədir. O Şəhriyar rəhmətə gedəndə cənab başçı Əhəd Abiyev özü şəhidin cənazəsinə girdi. Özü gəldi, şəhidin bütün dəfnində iştirak etdi. Mən oradan onun nə qədər səmimi, nə qədər bir xalqını sevən bir insan olduğunu gördüm. Sadə insan olduğunu mən orada gördüm. Ən çox orada onu tanıdım. Mən Aqil müəllimi millət vəkillikdən qabaq Kəlbəcər rayon icra başçısı işlədiyi vaxtdan
tanıyıram, çox yaxşı tanıyıram. Aqil müəllim o kürsüyə layiq bir insandır. O, ona görə ki, o xalqını tanıyırdı, xalqın içindən getmişdi, xalqın acınacaqlı vəziyyətində, yaxşı vəziyyətində, pis tərəfində hər tərəfini bilirdi. O buradan getdi və xalqın cəmaatının içindədir. Aqil müəllim, bu 44 günlük vətən müharibəsində bu şəhidlərimizin dəfnində gəlib iştirak eləyir. Aqil müəllim gəlib, mənim xatirimdədir, bizim də bir qohumda Allah rəhmət eləsin bütün yəni şəhidlərimizə. Vüsal Musayev şəhid oldu. Aqil müəllim onun dəfnindən tutmuş, evlərinə qədər getdi, cənazəsinə düşdü və onun bu yaxınlarda da Aqil müəllim onun bir qızı uşağı var idi. Bir oğlu, bir qızı var. Qızı tabutu yalıyırdı. Onu istəyirdilər, tutarlar qəbirsənlikdə dəfnində. Gördülər ki, ürək partlayır. Aqil müəllim dedi, dəymən, tutmayın. O gəldi, tabutu qucaqladı, tabutu yaladı. Ondan sonra Aqil müəllim, mən hiss elədim ki, Aqil müəllim orada o qədər pis təsir elədi ki, qarşı-qarşıya durmuşdu. Nəzərim o uşaqda və Aqil müəllimdə idi. Mən oradan gördüm, Aqil müəllim kənd icra nümayəndəmizə zəhvurdu, dedi o qızla məni bir müddətdən sonra qızla məni danışdır. Haradasa 6-cı, 7-ci sinifində oxuyan qız uşağıdır. Aqil müəllim ondan danışdı və ona o danışmaqla demək olmaz ki, onun atasını qaytar, amma böyük bir mənəvi dayaqdır. Bu yaxınlarda Aqil müəllim kənd icra nümayəndəsinə nə demiş ki, ora gedirəm. O da bildi və getdi. Mənim qardaşım da ora getdi. Həm qardaşımın da, həm də qayını oğludur o şəhidimiz. Qardaşım da özü oradaydı. Aqil müəllim gedib orada uşaqla görüşüb. Düzdür, elə böyük bir şey deyil. Maddi də köməkdarlıq eləmişdi. Onların maddiyyata ehtiyacı yoxdur. Hər tərəfdə yəni imkanları yaxşıdır. Ancaq o cüzü olsa da o maddi, heç maddi yox. Ora getməkləri, Aqil müəllimin gedib orada bir stəkan çay içib, o qızı, oğlu qucaqlayıb öpməyi, o böyük bir tək o ailəyə yox, o kənd üçün. Tək kənd yox. Mən deyərdim biraz da böyükcə rayonumuz üçün böyük bir mənəvi dayaqdır ki, bu bir deputat, bir ziyalı hardan gəlib bir böyük bir kənd, ucqar dağ üçün görən boyun Böyrü kəndinə gedib və orada bir kənddə bir kasıb bir komada demək olar ki, düzdür, onların ehtiyacları yox idi. O kasıb bir komada o uşaqları qucaqlamağı Aqil müəllimin böyüklüyünə xəbər verirdi. Ona görə də mən Aqil müəllimin bütün işlərdə dəstəkləyirəm, uğurlar arzulayıram və ona qarşı da mənim onsuz da müsbət fikrim vardı, müsbət fikirdədir. Ancaq həmin o şəhid ailəsini mən bildiyim bu da, tək bildiyim çoxdur, amma özümün yaxın qohum olduğuma görə, sırf dəqiq bildiyim olduğuna görə. O vaxtı mən uşaq idim, ancaq uşaqlıq xatirələri insanın heç vaxt yadından çıxmır. Dünənki xatirəmiz yaddan çıxa bilir, ancaq uşaqlıq xatirə heç vaxt yaddan çıxmır. 1990-cı illərdə, o yanvar qırğında, 90-cı ilin yanvar qırğını, 92-ci ilin Xocalı soyqırımı, onlar gözümün önündədir. O vaxtı biz mənlə də kövrək olan, daha biz iki qardaş kibacıyıq, Allah hər kəsi var eləsin. Bacımın biri daha çox kövrəkdi. İkimiz də o qədər ağlayırdıq ki, o xatirə mənim üçün daha da gözümün qabağındadır. Mən ona görə də mənfur düşmənləri heç vaxt istəmərəm ki, biz onlarla bir yerdə qarşılaşaq. Onlar uzaq olsun, çünki onların xislətində xainlik var. Onlar indi üzə bizimlə dost ola bilər, gələr bizimlə bir süfrədə çörək kəsə bilər. Amma arxada kürəyimizə xəncəl sancası düşməndir. Ona görə də mən heç vaxt istəmərəm ki, onlarla bir kənddə yaşayam, onlarla rastlaşam. Çünki onların etdişləri, bu qırğınlar, Xocalı soyqırımı, Ağdaban faciəsi, Başlı bel faciəsi heç vaxt bizim yadımızdan çıxmaz. Biz də onu uşaqlarımıza xatırladırıq və o uşaqlarımızın da heç vaxt o yadından mənə elə gələr çıxmaz. O uşaqların yadından çıxmaması üçün də biz müəllimlərin üzərinə çox böyük işlər düşür. O sarıdan da biz öz işlərimizi qururuq və həmişə də uşaqlarımıza bu yönümdə
tədbirlər keçirdirik və tarix dərslərində bizim müəllimlər bu sahədən çox yaxşı uşaqlarımıza demək olar ki, qeyrət dərsi keçirlər. İnşallah da uşaqlarımız da böyüyüb qeyrətli bir vətən oğlanları, vətən qızları olar, vətən nümayəndəsi olar. Sizə öz dərin təşəkkürümü bildirirəm. Region TV-yə, onun bütün əməkdaşlarına təşəkkürümü bildirirəm ki, bu gün gəlib bizləri əziyyət çəkib bu müsahibəni götürürsüz. İnşallah Kəlbəcərdə bu müsahibəni götürmək arzusu ilə sizlərlə sağollaşırıq. Sabir müəllim, mən də dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdaram, vaxt ayırdınız. Regionun fəxri telə layihəsi olaraq da bu günləri bu rayonda bir ilk yaşadıq. Yəni müsahibimizdən açıq havada, dağlar qoynunda gözəl bir müsahibə oldu bizim üçün də. Həmçinin tamaşaçılarımız üçün də minnətdaram. Dərin təşəkkür bildirirəm sizə, vaxt ayırdığınız üçün. Çox sağ olun. Dəyərli Region TV-nin izləyiciləri, qeyd etmək istəyirəm ki, bu günləri biz Daşkəsən rayonunun Bayan kəndində olduq. Kəlbəcər rayonunun 73 saylı tam orta məktəbin direktoru Zabil Həsənov da bizim qonağımız idi. Başqa vaxt, başqa rayonda, başqa dəyərli şəxslərlə görüşmək ümidi ilə sağlıqla qalın. Və sonda qeyd etmək istəyirəm ki, verilişimizi də bəyəndinizsə, bəyənib paylaşmağı unutmayın. Sağ olun, sağlıqla qalın.